Salam dostlar, herkese Böyük Pul Hakan'la hoş gördük. Dostlar, bugün sizi telefonda pul kazandıran növbəti bir ferma oyunu ile tanış edeceğim. Oyunumuz adı Dostlar Lulu Market'ti. Aşağıda qeyd linki yerleştirmişim dostlar. Həmin linkdən daxil olanda belə bir sayfa açılacak. Çox sadə bir qeydiyyat prosesidir. Buraya email adresinizi yazırsınız və get kod tıklayırsınız. Adresi yazandan sonra məsələ görürüm ki, təbii ki, Gmail ile istifadə edəyiz. Və dostlar, get kod tıklayandan sonra göstərdiyiniz email ünvanına məktub gəlir. Həmin məktubda səhv eləmirəmsə 6 rəqəmdən ibarət bir kod olur. Həmin kodu bura yazırsınız. Daha sonra şifrənizi yazırsınız. Bura yenidən eyni şifrə aşağı təkrar yazırsınız. Burada mənim dəvət kodumdur sizi. Və sign up tıklayıb qeyddən keçir. Qeyddən keçəndən sonra dostlar, təbii ki, öz akkauntunuza daxil olursunuz. Ya istəyir, bütün platformalarda bu oyun var. Həm browserda oynaya bilərsiniz, həm telefonlarda fərqi yoxdur. Google Play'de var, App Store'da var. Dediğim kimi, elə istəsəniz buradan tıklayarsınız, birbaşa yükləyərsiniz, sizi yönləndirəcək Google Play'e. Və yaxud da ki, elə girin Google Play'e, misal üçün deyirəm, orada yazın Lulu Market, elə bu oyun çıxacaq və bu oyunu yükləyərsiniz. Hansı email və şifrəni qeyddən keçmişsinizsə, həmin email şifrəni yazıb oyuna daxil olarsınız. Belə dostlar, mən bu oyunu nəsə browserda oynamaq belə çətinlik çəkir. Nəsə bilmirəm, mənim internetimdən deyə yoxsa nədənsə bilmirəm. Amma mənim bu oyunu telefonda oynamaq daha rahatdır. Ona görə dostlar, bunu sizə telefonda göstərəcəm sizin üçün rahat olsun deyə. Hə dostlar, bu oyunda onsuz da bütün bu tipli oyunlar kimi oyuna daxilində oyun sizə göstərəcək ki, nə ki sən qazana bilərsən. Onu deyim ki, biz Lulu Market'in Luck Coin'ı qazanacaq. Luck Coin harazdır? Dedim ki, standart bu tipli oyunlar kimi qiyməti 4-dən 0, 3, 2 belə olur. Yəni standart qiymət də burada elə çox da fərq eləmir digər bu tipli oyunlarda. Hal-hazırda PancakeSwap'da bir yüzüyə dəyişə bilərsiniz. İndi dostlar, mən bu oyunda necə pul qazanılır, necə çıxarılır, onun hər şeyi sizə ətraflı izah edəcəm. Gəlin qayıdaq oyunumuza. Oyunda dostlar, məqsəd nədən var? Məqsəd ondan ibarətdir ki, bizə 2 dənə torpaq sahəsi verir. Torpaq sahəsinin birini buraya yerləşdiririk, birini də bitişdiririk bu şəraba. Torpaq sahəsində biz toxumları əkirik, toxumlardan üzüm çıxır, üzümü aparıb üzüm kimi sata bilərik və yaxud da ki, üzümü biz şəraba çevirə bilərik və yaxud da ki, çevirdiyimiz şərabı da gedib şərab kimi sata bilərik. Ona deyim ki, dostlar, mən üzüm kimi satmıram həmişə üzümləri. Üzümləri mən şəraba çevirib elə satıram ki, elə qiymət daha bahadır, daha çox gəlir əldə edirəm. Və dostlar, siz oyuna başlayanda sizə standart torpaq sahiblərimizə müəyyən qədər bu toxumları verəcək və özü başlayacaq ki, nə ki, pul qazanasan. Hə, dostlar, indi tutaq ki, sizin burada bir torpaq sahəsi var da. Bunu burada bu toxumları əkmək üçün nə edirsiniz? Üzərinə tıklayacaqsınız. Burada standart torpaq sahəsidir. Bu ki, ona görə buradan az qazanacaqsınız. İndi daha çox qazanmağın yollarını da deyəcəm sizə. Təbii ki, yatırımsız burada necə çox qazanmaq olar, onu da deyəcəm sizə dostlar. Hə, burada misal üçün deyir, maksimum 5 dənədir. Rasteni vuracaqsınız və başlayacaqsınız bu toxumları burada əkməyə. Buranı bağlayaq. Hə. Rasteni dostlar, yadından çıxdı bir şey başsa. Ey yox, o birisində deyərəm sizə. Sizə eyni şeydir, elə bir fərqi yoxdur. Və dostlar, vurandan sonra başlayır bu toxumlar burada əkildi. Və bir dəqiqədən sonra biz artıq bu əkdiyimiz toxumları toplaya bilərik. Toplayandan sonra daha doğrusu üzümləri toplayır. Üzümləri biz aparıb burada şəraba çevirməliyik. Şəraba çevirmək üçün dostlar, dedim ki, 2 dənə torpaq sahəsi verir bizə. Bir torpaq sahəsinin birini bura bağlanmış olacaq. Digər isə istənilən vaxt istəsəniz ikisini də çıxardıb yalnız əkin üçün istifadə edə bilərsiniz. Və yaxud da ki, ikisi torpağı da çıxardıb yalnız baxın da plus işarəsi vurub əlavə edə bilərsiniz bura həmin torpağı da. Təbii ki, oradan çıxartmaqla. Hə, bayaq dedim, yadından çıxdı göstərim sizə, tələsdim bayaq siz göstərəndə. Burada dostlar, biz şərabları, daha doğrusu üzümləri biz şəraba çeviririk. Məsələn, burada soki var və aşağı bayaq da eyni şey vardı. Bayaqçında yazılı prosesda güclü külək və zəif külək. Güclü külək o deməkdir ki, bitcoin qiyməti qalxacaq, zəif külək o deməkdir ki, bitcoin qiyməti düşəcək. Bu qalxıb düşməyin bizə təsiri nə olar deyək. Çox cüzi bir təsiri, 5 aşağı 5 yuxarı təxminən eyni şey olur təqribi. Gəlin tutaq ki, vuraq ki, bitcoin qiyməti misal üçün qalxacaq və mənim hal-hazırda balansımda 7 dənə üzüm var, onu da qoy şəraba çevirək. Başladı burada dostlar şəraba çevirməyə. Gəlin burada geçsin. Hə, gəlin burada özü üçün geçsin bu. Biz daxil olaq görək. Aha, artıq bizim üzümlərimiz yetişib. Bunun üzərinə vurursunuz dostlar. Və başlayır bizim bu üzümləri yığmağa. Aha, yığdı. Daha sonra rasteniya vurub yenidən əkə bilərik. Baxın, göstərəm sizə rasteniya vuraq. Özünüz eləyərsiniz bunları. Hə, baxın, bayaq dediməz dostlar, böyük, zəif külək, güclü külək. Bu güclü küləkdir, bu da zəif küləkdir. Bu o deməkdir ki, zəif külək bitcoin qiyməti düşəcək, bu isə o deməkdir ki, qalxacaq. Əgər hansına qoymuşsunuzsa və bir dəqiqədən sonra tutaq ki, bitcoin qiyməti müəyyən qədər qalxıb düşərsə, sizə də həmin belə nisbətə faizə uyğun olaraq əkiniz daha çox məhsul verə bilər və yaxud da ki, daha az məhsul verə bilər. Belə, şərab başladı burada hazırlanmağa dostlar.
Gəl görək neçə saniyəsi qalıb. Aha, bu da artıq bitdi. Bunu da zaviyyəşit vuraq və bizim bu belində şərabları artıq toplasın. Prodajit vuraq. Bunu bağlayaq. Özünüz yenidən əkərsiniz orada. Hə, burada bir də dostlar, misal üçün burada göstər bax. Burada 432. Bax 500-dən qaldı 432. Yəni getdikcə bu 0 olandan sonra burada artıq heç nə əkəlmirsiniz. Bir də qaldı səhəri gün burada nəsə istəsəniz əkə bilərsiniz. Yəni bir gündən bir bu yenilənir. Hə dostlar, hesab eləyək ki siz artıq bu üzüm qazandınız. Nə edirsiniz? Daxil olsun. Dediyim kimi bax üzümü üzüm kimi sata bilərsiniz burada. Burada görsünüz kimi təkliflər var. Hər 4 dəqiqədən 5 dəqiqədən bir səhv eləmirsə bu təkliflər yenilənir. Prodaj vurmaqla bunları sata bilərsiniz. Və yaxud da ki şərab daha baha olur. Daxil olsun şərabı. Misal üçün 10 litrin 50-dən istəyir. Yəni 500 bu eləyir, nə bilim 45 bu eləyir və s. Özünüz burada sata bilərsiniz. İstədiyiniz qiyməti sata bilərsiniz. Satanda da dostlar, misal üçün 10 dənəsin 50 10 litrin 50 dənə lak qoyduğundan satanda prodaj vurursanız burada 5% komissiya çıxır. Prodavat vurmaqla artıq satmış olacaqsınız. Və deyib keçəcəksiniz hamısı bu lak balansımıza da belə deyək. Aha, satıldı. Neysə, istəsə sonra bunları özüm sataram. Siz istəsə gözləyərsiniz ki, daha bahalı və təkbir olanda onu da satarsınız istədiyiniz. Misal üçün, burada 1 dənəsini 40-a istəyir, 5 dənəsini 45-ə istəyir. 5 dənəsi 45-ə deyir. 5 litrin 45-ə, yəni ki 5-i vuracaq 45-ə, təbii ki 225 litr, daha doğrusu 225 lak coin əldə edəcəksiniz. Buranı başa saldım. Hə dostlar, buradan nastroykadan girib dili dəyişə bilərsiniz. Mən rahat olsun rus dilini istifadə edim. Sizdə standart ingilis dili olacaq burada. Gəlin buranı da bağlayaq. Bunu dedim sizə, bunu dedim. Gəlin bu qatarda başa salım. Daha sonra nə qədər daha çox qazanmağı yolunu deyəcəm sizə. Aha, bu fıratmaqdır. Bunu fıratmağı qazanmaq üçün NFT-niz olmalı, lazım deyir. O burada da qatar oyunu var. Qatar oyunu nə deməkdir? Gəlin onu da başa salım sizə. Yenidən qayıdaq. Hə, qatarı tıklayırıq dostlar. Burada tutaq ki aviator tipli oyundur bu. Tutaq ki qoyuruq ki qatarımız 2-də, 3-də xarab olacaq və yaxud da 5-də dayanacaq, 10-da dayanacaq. Qoyduğumuz məhsuldur, ona görə qiymət. Məsəl üçün, tutaq ki, bundan 5 litri qoyduq və bura qeyd elədik ki, tutaq ki, qatar 3-də, 5-də hər nəsə dayanacaq və pagruska vururuq, belədində qoyduğumuz yüklər bura yüklənir. Əgər qatar həmin qədər kilometr gedərsə, tutaq ki, 5 qoymuşuq, 3 kilometr də qoymuşuq gedəcək. 3 kilometrdən çox gedərsə, 5-3-ə vuracaq, 15, belə deyim də, 15 litri qazanmış olacaq. Məsələ görmürəm bura girməyi. Burada daha çox insanlar uduzur, nəinki udur, sadəcə bu nədir soruş məsələyini sizə də bunu göstərirəm. Bu dediyim kimi çarx fələkdir, bunu tıklayırsınız buradan. Əgər NFT-niz varsa bunu tıklayıb nəsə əldə eləyə bilərsiniz, buradan daxil olub torpaqlar ala bilərsiniz. Və dostlar, burada şərab var, gəlin şərabı da başa salım sizə. Bunun üzərinə tıklayırsınız bu bölməni. Burada misal üçün bunlar pullulardır, siz maksimum bunu çevirə bilərsiniz. Misal üçün 350 litr şərabı bir şüşə şərabı çevirə bilərsiniz. Daha sonra şüşə şərabı satıb qızıl üzümləri ala bilərsiniz. Qızıl rejimlədir, onu deyəcəm sizə. Amma dostlar, bu məsələ görmürəm. Bu, biraz uzun dərə söhbətidir. Həm də burada qazanmaq çox çətin deyil. Mən yoxlamışam, yəni sərf eləmişsə də məsələ görmürəm. Qızıl rejim də budur. Burada daxil olursunuz, dostlar, yəni patfert edəyək. Keçək qızıl rejimə. Qızıl rejimdə dostlar, artıq gördüyünüz kimi qızıl üzümlərdir. Qızıl üzümü almaq üçün real pul yatırmaq lazımdır. Girirsiniz mağazinə, misal üçün onu da göstərim sizə. Səhv elədim. Mağazinə girək. Misal üçün qızıl üzümü almaq üçün dostlar, bir dənəsinin toxumunu almaq üçün 1 dollardır. Birinin toxumu 1 dollardır. Bu, brilliantın belə deyim də, dəyərdə. 1 brilliant 1 dollara bərabər. Məsləhət görməm almağı, pul yatırmaq, ümumiyyətlə məsləhət görməm. Onun görə dostlar, qızıl rejimi sizə elə də çox məsləhət görməm də girəsiz sonra. İstəsəniz, təbii ki, özünüzü maraqlanıb girə bilərsiniz. Həh, qayıtlıq sadə rejimə. Burada dostlar, mining var. Mining nə üçündür? Onu da deyim sizə. Daha sonra necə çox qazanmaq lazımdır, ətraflı izah edəcəm. Bu mininqə də girməkdə dostlar məsləhət görmürəm, onu da deyəcəm nəyə görə. Misal üçün, burada biz kürək alırıq, həmin kürəklə qazıb bu, o brilliantdan deyil, bu başqa şeydir. Bu daşları da, qiymətli daşları da satıb biz pula çevirə bilirik. Tutaq ki, kürək almalıyıq, kürəklə biz bunları qazırıq, əgər bomba olsa təbii ki, heç nə qazanmıyırıq, bombaya düşsə heç nə qazanmıyıq, bombaya düşməsək təbii ki, nə qazmışıqsa onu çıxarda bilirik. Dediyim kimi, bunu da bu oyuna da girmək üçün girirsiniz mağazinə, mağazinə girdik, buradan kürəklərə girirsiniz,
Bir kürəyin qiyməti 1000 dənə lak koyundu. 1000 dənə lak verir kürəyə. Ola bilsin ki, 1000 dənə verdiniz, bir dənə kürəyə aldınız. Elə vuran kimi bombaya düşdünüz, partladınız. O da səhv eləmir dostlar. Ona görə məsləhət görmürəm. Hə, bunu dedim sizə, bunu dedim, hər şeyi dedim sizə. Hə, bayaq dedim ki, sizə burada necə çox qazanmaq olur. Ümumiyyətlə, mənə verdiyi bu 2 dənə torpaq sahəsi var. O torpaq sahəsindən istifadə etmirəm mən. Nəyə görə deyim sizə? Müəyyən qədər dostlar, pul yığandan sonra və girin bu mağazinə. Burada mağazindən dostlar 1000 dənəyə bu biletlərdən alın. Bir dənə alsanız kifayət eləyir. Baxın, znaçok təklif işarəsi də belə deyim. Bundan bir dənə, iki dənə, üç dənə alın. Üç dənə alın, qoyun qalsın dostlar. Ya siz iki dənə alın, qalsın. İki dənəsinə 2000 xərcləyəcəksiniz və bu sizə ömürlük qalacaq. Bununla nə eləmək olur? Daxil olsun predlojeniyalar var burada, misal üçün. Gəlin, açılsın. Center predlojeniya. Hamısını göstərsin. Hə, misal üçün burada torpaqları siz arendiyə götürə bilirsiniz. Misal üçün bunu arendiyə götürmək üçün deyir bir dənə olsa bəsdir. Nə bilim, bunu arendiyə götürmək üçün deyir 2 dənə olmalıdır. Təbii ki, tutaq ki, bir dənə deyək, bir dənə aldınız, hələ ki oyun təzə başlamışsınız. Bir dənə bu jetonumuzdan var. Bunu bura xərclənmirsiniz, ha dostlar. Bunu istifadə edirsiniz. Misal üçün bu torpağı arendiyə götürürsünüz. Deyir ki, burada 80 dənə toxum əkməlisən bunda. Təbii ki, əgər balansınızda o qədər toxum varsa götürün, ha dostlar. Yoxdursa, yəni bunu yalandan götürsəz, hər şeyiniz itəcək burada. Misal üçün burada 50 dənə toxum olan var. Əgər balansınızda 50 dənə toxum varsa, müəyyən qədər oynamışsınız, pulunuz var, giriş mağazından toxum falan alırsınız. Belə, 50 dənə toxumunuz varsa, bunu arendiyə götürürsünüz. Gətirirsiniz, həmin torpağı bura qeyd edirsiniz və 50 dənə toxumu orada əkəndən sonra daxil olursunuz predlojeniya, may predlojeniya bura daxil olursunuz dostlar. Həm burada zabrat olacaq, həm əgər 50 dənə toxumu orada əkmişsinizsə, bunu vurmaqla həm sizin bu jetonlarınız dala qayıdacaq, nə qədər xərcləmişsinizsə jeton, həm də orada əlavə göstərir də 500, 200, 300 hər nədirsə o sizə qayıdacaq. Belə, toxum almaq bilmirəm. Əvvəldə dedim sizə, demədim, yadından çıxıb. Toxum almaq üçün dostlar bu mağazinə daxil olursunuz və buradan bu toxum var, toxum paketləri alırsınız. Ve gün ərzində maksimum 3, məndə hal-hazırda görünüş 0-dır, yəni bu gün artıq alamıram. Gün ərzində maksimum 3 dənə bu pul yatırmadan, yalnız lock coin-dən istifadə etməklə 3 dənə paket almaq olur. Hər paketin içində 30 dənə olur. Onu da açmaq üçün daxil olursunuz sklada. Və paketin üzərinə vurursunuz. Nə məndə hal-hazırda 8 dənə paket var. Suppose that vurursunuz və həmin bir paket açıldı və ya 45 dənə, və ya 15 dənə burada toxumum var idi, 30 dənə də əlavə olundu, oldu 45 dənə. Və paketin üzərinə vurub suppose that vurmaqla toxumlarınız bu sizin balansınıza əlavə olunur. Daha sonra toxumlar burada əkməklə daha çox pul qazana bilərsiniz. Hə dostlar, burada zadaniya bölməsi var, tapşırıqlar, bu gündəlik tapşırıqlardır. Bunlar da eləcə baxarsınız. Misal üçün mən bu gün bu tapşırıqları etmişəm. Bunu da etdiyimiz üçün əlavə olaraq sizə bu like coin-lə hədiyyə verdim. Bunlar sonra götürərim özüm. Bir dəqiqə vacib deyil. Video çəkirik. Hə, dostlar, bütün qazancınız da gəlir burada cəmləşir. Məndə hal-hazırda balansımda 47909 dənə like coin var. Bu like coin-ləri dostlar indi pula necə çeviririk, onu da deyim sizə. Daxil olursunuz bayaq ki o saytımıza, Lulu Market saytımıza. Burada akkauntumuzun üzərinə vurursunuz. My assets var. Yəni ki, mənim, belə deyim də, nəyim var, bütün pullar falan, hər şey buradadır. Burada dostlar, bunda toxumlar konularımızı biz tutaq ki MetaMask-a çəkmək istəyirsə withdraw vururuq. Burada miqdarı yazdıq. Onu deyim ki, mən hal-hazırda çıxarda bilməyəcəm. Çünki minimum 100 min dənə lakon olmalıdır çıxartmaq üçün. Məndə hal-hazırda 47 mindir. Miqdarımızı bura hesab edək ki, 100 min dənə var da. 100 min dənəsini yazırıq bura. Çox olar deyəsən. Hə, 100 min dənə yazdıq bura. Bura adresimizi yapışdırırıq. BSC adresi olmalıdır. Yəni BNB setin adresinin olmalıdır. Bura yapışdırırıq, withdraw vururuq. Adresi də elə MetaMask-dan götürə bilərsiniz. Bir də dostlar, onu da deyim ki, sizə bunu da əlavə olaraq deyim. Kim bilmirsə bilsin. Məsəl üçün CoinMarket deyə belə Lulu Market yazsınız. Burada Lulu Market-in kontrakt adresi olacaq. Bunu hər ehtimal qarşıma aşağıda əlavə eləyəcəm ki, siz da bir də axtarmayın. Burada kopirovka eləyirsiniz. Yəni bunu mən sizə aşağıda göstərəcəm. Bu istənilən coin-i bu MetaMask-a əlavə etmək üçün də onu deyim. Import token vurursunuz. Həmin yazılan, aşağıda mən göstərdim. Yazıb ki, artıq bu coin əlavə olunub sizə, ona görə olunmur. Hə, həmin aşağıda göstərdiyim kontrakt adresini bura yazacaqsınız. Bura simvol, son hər şey özə avtomatik əlavə olunacaq və import vurmaqla həmin coin-i artıq balansınıza əlavə etmiş olacaqsınız. Misal üçün, mən gəl istəsəm ki, buradan çəkim öz MetaMask balansıma. Burada sadəcə bunun adresi kopyalayacağım, gətirəcəm bura. Withdraw vuracağım. Bayaq dediyim kimi burada miqdarı yazacağım. Bura adres yapışdırıb withdraw tıklayacağım.
Bu da yalnız PancakeSwap'ta girip market, yalnız PancakeSwap'ta alıp satılabilir. PancakeSwap'ta dostlar tabii ki browser'dan istifade edilsin. Heç eğer telefondan istifade edilsin, girin tutaq ki MetaMask'ın browser'ına, orada PancakeSwap'ta Litecoin'i BUSD'ye çevirin. Gelecekte dostlar bu arada da eğer təklif çox olarsa, tələb çox olarsa bu arada yenicə çevirdim, necə PancakeSwap'ta onu dollara çevirin vs. bu arada ətraflı video çekip sizə göstərirəm. Belə dostlar, aşağıda Telegram kanalımızın linkini de yerleştireceğim. Yeniliklerden haberde olmasa hem büyük pullar YouTube kanalına hem de Telegram kanalına abone olmayı unutmayın. Belki dostlar, videoya baktığınız için bir dahaki teşekkürler. Sağ olun.